GPS tutmur. Gün girəcək ağacın dalına o düşməyəcək. O şəfəq düşməyəcək. Ya da ağacın dalına girmir, ha, gün şeyə girir. Orada bulut kimi var. Bir dəqiqə, iki dəqiqədən sonra düşəcək orada. Şəhə başlayırıq. Siz əyləşin zəhmət olmasa. Faik gəl. Fay, gəl mən tərəfdən, bax burdan get. Hə. Başqa biraz qaldır. Ay, sən qırağa durarsan sonra gələsən. O sudan çəksin də müəllim, sudan çək də. Üzü suya baxaq. Qolunu aşağı sal, qadrı. Suya yaxınlaşdı. Su, orada da yox, suyun üstündə. Suyun üstündə sal, müəllim üzü tərəfə düşsün. Suda, su da düşsün müəllim. Elə ki suyun üstündən. Hə, su da düşdü. Müəllim suya başın üstündən bəkə verir. Yox, yox, başın üstündən vermə. Suyun üstündən gəl yaxınlaş, keç get. Biraz aşağıdan. Hə, biraz aşağı suya yaxınlaş. Gəl suya yaxınlaş. Müəllim, siz suya tərəf oturun da. Bir də belə verərsən, günəşə tərəf gedərsən, başqa. Gəl də mənə onu soruşur.